Tamaşaçılar, ət alışı ilə bağlı xəbərdarlıq var. Bayram günlərində nəzarət daha da gücləndirilib, amma gərək alıcılar özləri də ət alarkən xüsusilə vizual olaraq ətin necə olduğunu yaxşı bilməlidirlər. Gərək həkim nəzarətinə girsin də, o ətlərin üstündə onların möhürü olur. Ət satırlar, biz də götürürük, amma onu bilmək vacibdir. Dövlət Baytarlıq Nəzarət Xidməti xəbərdarlıq edir. Novruz bayramı ərəfəsində bazar və yarmarkaları satılan ətlərin keyfiyyətinə nəzarət daha da gücləndirilir. Dörd manat olan ət nə ətidir? Malın baş ət. Bunu şonk edirlər. Orada həkim yoxluyur, gəlir burada da həkim yoxluyur. Eyləqandan, Füzulidən, Bərdədən biz gedib alıb gətirik, seçib gətirik. Hər il təşkil olunan bayram qabağı yarmarkalara baytar mütəxəssislər cəlb olunub. Həm bazarlarda, həm kəsim məntəqələrində fəaliyyət göstərən sanitar ekspertiza laboratoriyaları həmin kəsimlərə və ətlərə tam nəzarəti həyata keçirir. Bazara gələn heyvanın limfa vəzi götürülür. Limfa vəzindən gördüyünüz bu şəkildə yaxma hazırlanır. Yaxma xüsusi qaydada hazırlanır. Quruyandan sonra gördüyünüz bu mikroskop altında müayinədən keçirilir. Qara ara çöplərinə rast gəldikdə həmin ətdən şübhəli olur və onu satışa dayandırılır. Bu vaxtı ilə belə xəstəlik olubdur. Hal-hazırda rast gəlmirik belə xəstəliyə. Onun qara ara infeksiyon xəstəliyinə sağlam olub-olmaması haqqında mikroskopda müayinədən sonra rəy veririk. Dövlət baytarlıq qeydiyyatına keçmiş bazarlarda satış məntəqələrində olan ətlərin keyfiyyətinə tam nəzarət olunur. Ona görə də ətin bu yerlərdən alınması məsləhət görülür. Üzərində möhrü və arayış olmayan ətləri qətiyyən almaq olmaz. Seyalacı sadəcə olaraq ətə vizual baxmaqla onun murdar olmuş heyvan əti və yaxud normal kəsilmiş heyvan əti olduğunu müəyyən edə bilər. Əgər ət çox qaralıbsa, su axırsa, xüsusən onundan su axması, yəni plazmanın axması artıq onun murdar olmuş və yaxud xəstə heyvan əti olduğuna sübut edir. Küçələrdə gizli və daha çox binaların arxasında kəsilən heyvanların ətindən istifadə məsləhət görülmür. Çünki həmin ətlərin keyfiyyətinə nəzarətin necə olduğu məlum deyil. Mürvət Salikoğlu, Seyid Ülvi Eyvazov, Space.